Rusiyanın hava hücumuna müdafiə sistemləri Qırım üzərində bir gecədə 10 ədəd ataq və taktiki əməliyyat raketi məhv edib. Apa xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Nazirliyin məlumatına görə Belqorod vilayəti üzərində gecə ərzində 2 harm raketi, 2 ham merhaba bombası, 2 olka riyas mermisi və 9 puya məhv edilib.